5 dəqiqə olar ki, 100 min abunəni geridə qoyduk və 100 min abunəyə özəl 100 dənə ağac əkəcək. Ağacları əkməmişdən qabaq 100 min abunə olmağımızın şərəfinə sizə minnətdaram. Bir vaxtlar heç kim tərəfindən sayılmayan fərdi bura bu dəqiqə həqiqətən də nə bilim, yəni deyiləsi deyil də, onun gəlir yaşayıb görəsiniz. Çox sağ olun ki, abunə olmuşuz. Keçən də ağaclarımızı əkməyəm. Əkdiyimiz ağaclardan ən balcası budur. Ən böyükü də budur. Bunların hamısını toplu şəkildə yox, boş olan ərazilərə əkəcəm ki, işqim gedən yer var burada deyənə, ən azından qabağını almış olur kökləri. Ona görə də ən çox oraları əkəcəm. Getdik. Qaldı 49-u. Nice, getdik. 21-i 1-ci ay, 2021-ci il. YouTube kariyerimə başladığım an. Çox çətinliklər, çox problemi və üstəlik də çox təkliklər gördüm. Artıq 20 dənəsini yerə əkdik, qalıb 30 dənə. 30 dənəsini də bu yeri gördüyünüz kimi tamamilə əkdik. Hissələr inşallah çıxım gedən də öyle, yəni narahat olmayın. İndi çəkəcək aşağı plana keçdik. 2022-ci il mənə uğurlu gəlmişdi. Amma bu sözü 2023-cü ilin yarısına qədər demək olmaz. 2023-cü il mənə həm uğursuz, həm də uğurlu gəldi. Bunun demək olar ki, çox hissəsi heyva ağaclarıdır. Üzüm heyva ağacına çatdı. İçində şaftalı, alma ağacları da var, onu da bildirim. Amma demək olar ki, heyva daha çox. Mən məsəl üçün bu heyva ağacı. Demək olar ki, ağacı 3 dənə üsulla yerə əkmək olur. Qaz, qoy, ört. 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 Bu vəziyyətin qarşısında bir dənə abunə olmağı unutmayın. 200 min abunə sürətlə gedirik. Yəni abunə olsanız 1 milyon da olar. 1 milyon üçün abunə olur. Bütün meşə heyvadır, sən də heyva ək. Çox az idi. Bax indi yetişsə heyva yeməyəcəm bundan. Kilonun bitdiyi ağac başına ki, doludur heyva burada, sən də ək doldur. Elə danışdın ki, elə bir ağac balalayıram. Neçədən ağac əkərəm, görməmsən də, nə qədər ağac olur? 20-yə yaxın olar. Qoşun topdu. Bu günə qədər ən çox izləyicilərimi bir sənə ilə təsdiqləmişəm qurban. Məsələn qabağıma çıxdı var ha. Ən birinci sualım bu olur. Ən axırıncı videom nədir? Əgər onu düz tapsa həqiqətən də o izləyicini çox sevəcəm, ona hədiyyə alıram. Kukuruzdan zaddan başın qatıram. Mən bu yolda bir şey başa düşdüm. Yorulmayın, sürünənə qədər, hətta yeri cırmaqlayana qədər. Hər bir çətinlik, bir xırda məsələ böyük bir problemə çevrilə bilər. Bunu unutma ki, məndə alınmır, bəsdir bura qədər vəsairə sözlərini deyənə qədər sən uduzmuş sayılmırsan. 100 min abunə, hamınıza minnətdarım. Uşaqlar, 3 dənə ağac qaldı, onlar da sonuncusunu əkirik. Çox əziyyət çəkdi, 1 saatdan da çox burada iş görürəm, həqiqətən də yoruldum. Bunun qarşılığında yenə abunə olmağı unutmayın. Yəni bu qədər sadə, keçdik. Uşaqlar, bütün ağacları yerə əkdik, demək olar ki, hamısı əkildi, zəhmət hamısı abunə olmağı unutmayın, ümid edirəm ki, bura işqim yetməz, heç nə, 200 min abunəyə doğru gedirik sizlərlə, abunə olun aşağıdan, füsyə, bu qədər. Çox sağ olun izləyicinizə görə.